Sumqayıt şəhər 13-cü mikrayon ərazisində şəhid general Polad Təhşimovun bir vaxtlar yaşadığı binanın əsaslı təmirinə başlanılıb. Hazırda iki növbəli olmaqla bir neçə briqada bu işə cəlb olunub. Yaşayış binasının 4 bir tərəfinin üç hissəsi qaşınaraq suvanır, dəmir çərçivələr qurulub və yüksək səviyyədə təmir işləri görülür. Dövlət tərəfindən həyata keçirilən işlər sakinlərin ürəyincədir. Sumqayıt şəhər icra hakimiyyətindən bildirilib ki, Bey neçə gündür başlanan təmir bərpa işlərinin tez bir vaxtda başa çatdırılması üçün lazımi tədbirlər görülüb. Əraziyə tikinti materialları gətirilib. Əsaslı təmirin yüksək səviyyədə həyata keçirilməsi Diqqət mərkəzində saxlanılır. Hazırda binanın ön divar hissəsi təmir olunaraq rənglənir. Daha sonra giriş hissələrinə müasir qapılar qoyulacaq. Binanın bütün işıq, qaz, su xətləri yenilənəcək. Görlənşlər şəhid ailələrinin daim diqqət mərkəzində saxlanılmasının aydın təzahürüdür. Yaşayış binasında həyata keçirilən təmir, bərpa və abaddlıq işlərinin qısa müddət ərzində başa çatdırılması nəzərdə tutulub.